Biz növbəti həftə üçün bir azarkeş maçı elan edirik. Məsələ ondan ibarətdir ki, İtaliyada artıq oyunlar start götürür və mən istədim ki, Napoli-Roma qarşılaşmasını biz azarkeş maçı kimi elan edək. Napoli-Roma maçı üçün öz proqnozlarınızı yazırsınız Tristadion səhifəsində və ən tez doğru həmin maçın hesabını, dəqiq hesabını düzgün tapan tamaşaçı bizdən hədiyə qazanacaq. Bir daha qeyd edirəm, Napoli-Roma. Maçda hansı hesab qeydə alınacaq? Bunu sadəcə olaraq yazın və salam. Bu kifayət edir.